Müsahibin Azərbaycan kinosunun istiqadlı rejissorlarından biri, Qayınma filminin quruluşu rejissoru Hüseyin Seyidzadədir. Hüseyin mənim, hər hansı bir filmi çəkərsən, aydın məqsəd müəyyən məqsəd düzülür. Sizin məqsədiniz nə olub qaynamanı böyük səhnəyə çıxarmaqda? Bu sualı mənə birinci dəfə verildi. Elə mənə istədiyim ki, hər dəfə bu sualı mənə verəndə mənim ben belə anıqqiləsiyəm, hər cəhətdə verirəm ki, rejissor, kimi rejissor üçün nadir hallarda olur, yoxsa təhlif o zaman olur ki, ona yaxşı əsər almaqdır. Bir də yaxşı aktör ensemble. Bu iki tərk düz olursa, bir-birinə uygun olursa, deməli rejissor xoşbəxtdir və filmdə yaxşı çıxır. Mən sizə deyim ki, bu əsərdə məni ən birinci maraqlandıran bir şeydir. Əgər aktörü görək, məsələn, Məhzə xanım Zeynalova, sizin sevim, yaxşı xanım, bu filmdə baş qalda çəkilməsəydi, ola bilər ki, mən bir balaca tərəb edildi. Ancaq mən biləyəm ki, bu istədatlı, böyük yaxazonlu, böyük ürəkli, daxili, zəngin olan bu aktrisa, hər bir rejissorun onunla kimi çəkməyə həmətə qazdılar və istəyir ki, bu qədər aktrisa ilə çəkdim və onunla kimi çəkdim. Nədə belə gəlir ki, o qırıq komponentlərə baxmayaraq, nədə gəlir ki, əsas komponentimizin əladır. Çünki bu filmi Məhzə xanım Zeynalova aparır və belə gəlir ki, o filmi bu çoxda yüksək səviyyə baxıldı. Bəs o filmin yaratıcı heyəti barədə nə deyirsiniz? Onu deyir ki, ümumiyyətlə, axır zamanda elə bir praktika var ki, kinematografiyada, həmdəsə təcrübəli rejissorlarla yıllarsız cavan kollektiv çəkin. Mənim də kollektivim hamısı cavandır. 22 yaşında da var, 25 yaşında da var. Və bu yaşı geçəyəmən hamısına yaşlarını yırsaq, elə mənim yaşım olar. Bu da mənim çox sevindirir. Məsizə xanım, sizi qaynama tamaşasında dəfələrdən biz görmüşüz, siyasiyyə səhnəsində. Amma bugün sizi çəkiliş meydançasında, sənəsiz zaman pavilyonlarında gördük. Çünki sözün qaynama, yəni cənnət xala, kamera qabağına darışmışsın. Darışmış deyəndə ki, əlbəttə böyük həyəcan keçirir, nə çəkək ola bilər. Eşitdiyiniz ki, günlük kimi teatrımızda 1000-ci tamaşa bu yaxında gedirsin. Əlbəttə, hər dəfə o qaynananı gər başqa tamaşalar oynayanda böyük həyəcan keçirirəm. O həyəcanımın sakit olmasına tamaşasının algısı, gülüşü, istəyi, məhəbbəti, mənim sakitəsi. İndi də ekranda qanamanın gəlişi, əlbəttə böyük həyəcan keçirirəm. Elə deyirəm ki, mən çalışacağım ki, necə teatrda, elə də ekranda tamaşasını qadırayım. Mənim sakitliyimə tamaşasının düzgün bir olacaq.